Lap baştan baştan alıyor. Lap değerinden. Bu fizyoda olanlar tanıştı. Cardio. Cardio. İyi olsun. Yüreğin bir hücresi. Kardiyomiyatı. Bak böyle iki yeri. Birine diğeri iyi. Special. Yani o hususi. Bu bölücü suni de ha, anlıyorsunuz? Yani bunu insanlar uydurur. Realda öyle bölücü yok. Biri de typical veya contractile. Yani kardiyomiyatitin funksiyası yığılmaqdır. Belə bir hüceyrədir, tutaq ki, əzəli hüceyrəsi. Funksiyası nə etməkdir? Yığılmaq sözünü yığışdırsa, daha yaxşı söz deyək. Qısalmaq. Yəni, bunun işi gücü qısalmaqdır. O, belə olmaqdır. Bu razmerdən bu razmerə keçməkdir. Bundan başqa heç nə bacarmaq. Bunun fikri zikri ancaq onu eləmək. Bu, ümumi böyük hədəfi anlamır. Neyləməlidir? Qanı itələməlidir, neyləməlidir? Bunun öz vəzifəsi prosta qısa olmaq. Yəni, bunun içindəki aktiv miyazinlər bir-birindən keçir. Fiziyodan yadınızdadır da, bunlar içində liflər var. Liflərdə aktiv miyazin var. Hansı şərt lazımdır ki, bunlar başlasın bir-birinin içində girməyə? Kalsiy gəlməlidir bura. Bax, elə ondan da danışırıq. Bunu hüceyrə kimi götürsək, kalsiy mənbəsi iki yerdən gələ bilər. Biri buradan, ekstra. Buna deyirsiniz kalsiy channel. Buna deyirsiniz voltage kalsiy channel. Çünki bu, xüsusi potensialda asılacaq. Yəni, bu kanal voltdan asılacaq, tokdan. Normalda bağlıdır. Bir dənə kalsiy storage var. Sarkoplazmatik. Retikul. Bir buradadır, bir buradadır. Burada da kalsiy channel var. Buradakine deyəcəksiniz rianodin kalsiy kanalı. Rianodin. Buradakı isə voltaj. Düzdür, o da voltaj. O da voltaj channel. Buna deyəcəksiniz L-type. Long term. Bir də T-type da var. Nəysə, o sinirlərdədir. Tak, bizim aktiv miyazinlərimiz burada. Həcəm. O, şurada. Mən onu özüm qıraqda çəkdirim. Buradan kalsiy girir içəri. Və ya içərdəki çıxır çölə, hər ikisi də baş verir. Aktiv miyazinə onda başlayacaq keçmək. Yəni, contraction mexaniki hadisədir. Bu isə elektrik hadisədir. Kalsium içəri salmaq üçün şərt lazımdır. Yəni, bu normalda 90-dır. Burada da natri kanalı var. Nəyə açılır o? Volta. Yəni, bu natri kanalı bu volta əsasən açılacaq. Normalda minus 90 olanda o kanal bağlıdır. O kanal bizə deyib ki, 70 eləsən açılaram.
Cəmi. Bunun hələlik 70 deyil. Neyse. Sakit vəziyyətdə hüceyrə 90'dır. Nəyin hesabına belə minusladı hüceyrə? Hmm. Bütün normalda bizim bütün hüceyrələrimiz nəyin hesabına? Minusla yaşayırlar. Nəyin hesabına minusla yaşayırlar? Pompanın. Kanişna, pompanın hesabına. Pompa durmadan işləyir orada. Pompa işləyir. Pozitiv iyonları atır çölə. 3 dənəsini. 2 dənə də pozitiv iyonu atır içəri. Nubu azdır, çünki çıxardanda 3 çıxartdı, atanda 2. Axır əvvəl bu 1 milyon dəfə fırlansa, bura ucu minusa gedir. Səbəb budur. Natriumunda xloru harada qaldı? Natri tək olmur, hər yerdə natri olanda natri xlor olur. Yəni, bu pompa buna atdı, çölə xlor harada qaldı? İçəridə su da, ona görə minus. Amma əvəzinə götürdü içəri 2 dənə plus atdı. Yəni, bütün normalda hüceyrələr minusdadır. Bu minusu isə bu qapını bağlı saxlayır. Bu da normadır. Yəni, bu nə vaxt açılacaq? İçəri pluslaşanda, yəni 70-90'a nisbətən fizikada daha müsbətdir. Aydındır? Yəni, bu ondan daha müsbət. Nəyəsə, hələli bu açılmıyor. Nəyir indi? Bax, belə bir dar qapı var burada, görürsünüz? Yəni, keçiriciliyi çox aşağıdır. Yəni, belə pis-pis sözlərini desək, bu kanalın keçiriciliyi aşağıdır. Bundan fərqli olar. Bu açılanda, görürsünüz, məsafəsi böyükdür. Bax, bu kanala deyirsiniz, gəl. Bu vacibdir gələcək dərslərimiz üçün. Ümumiyyətlə, bu dərs vacibdir. Giriş dərsi. Bax, bu bizim qəpdir. Qəpin keçiriciliyi çox aşağıdır. Amma keçirir. Nəyi? Natriyidir. Söv, bu aydındır. Amma çox aşağıdır. Amma kifayətdir ki, içərdəki minusu neyəsin? Yəni? Bir dənə ona gücü çatacaq. Aydındır. Çatacaq 90'dan 70'ə. Ondan sonra heç eləmirik. Çünki natri kanalları avtomatik açılacaqlar. Yəni, həmin bu voltajlar və bunlar hamısı voltaj natrilərdir. Hamısı susur. Bizə prosto lazımdır içərini 70 eləmək. İçərini 70 eləyibsə çıxıb gedirik. Aydındır. Part-a-part özləri açılırlar. Onlar açılanda isə... Nə oldu? Niyə belə möhkəm? Hə, onlar açılanda isə... Onlar bunun kimi sızdırmayacaq natriyumu içəri. Aydındır. Onlar açılanda naporla girir. Yəni, natri sürətli içəri girəcək. Çox sürətli girəcək. Və bu yavaş-yavaş... Yox, birdən qalxacaq. Yəni, qrafik düzəlsək... Qrafik. Bura time olsun. Burada millivolt, bura minus 90, hüceyrə yaşayır burada və yaz zamanda, hansısa tarixdə, hüceyrə minus 90 idi. Birdən qəpdən natri başladı sızmağa. Haradan ora natri gəlir indi, birazdan deyəcək. Natri ora sızanda bu çatdı 70-ə, amma bu 70-ə ləng çatır. Ona görə zaman oxunda görürsünüz, o tərəfə gedirik. Niyə ləng çatır? Keçiriciliyi zəifdir, da, o bacarmır. Ondan sonra çatır 70-ə, 70-də bu voltajlar açılır. Voltajlar açılanda spontan, axıra kimi kontrolsuz açılırlar. Onlar kontrol edilmək, onlara mümkün olmayacaq demək. Yəni, onlar maksimum açılırlar. Ona görə xəttimiz olacaq zaman oxuna nisbətən. Görürsünüz nədən? Az zaman keçir. Burada çox zaman keçir. Söv. İçəri 40 durcu. Vacibdə hara getdi çıxdı. 4-45 nəyəsə, vacib deyil bu rəqəmlər. Yəni, gəldi, çıxdıq bura. İndi öz sözlərimizdə. Pis-pis sözlərlə. Nəyə nədir, Ceyrə?
Depolarizan söyledi. Polus değişti. Polus minusuydu. Polus oldu plus. Buna değersiz depolarizasyon. Ele plus da cereyan üzerinde olan kali voltajlar açılır. Geliyor kimse? Bu dersi kesmişsiniz ama gelen dersten uzun süre. Kesse başa düşmeyeceğiz. Evet, bunlar voltaj kalilerdir. Bunlar eksinədirlər. Bunların kapağı çölü açılır. Özde müsbətdə. Yani bu müsbətliyi bunların kapağını hamısını çölü atacak. Buradan kali kaçmağa başlayacak. Kali kaçanda minus neyin yiyecek? Düşecek aşağı. Kalium içeride çok idi, yanınızda da. Neyin hesabına çok idi? Pompanın. O hemşi içeride çok. O kadar çoktu ki ona fırsat olan kimi kaçır söyle. Fırsat da buydu. İçerideki pozitivliği kapıları açtı. Kali başladı, nihayet ki azadlığa çıktı. Bayaktan basa basa yaşayırdı orada. Kali kaçanda minus gelip çatır 110'a. Bu neyse 100-110'a aydındır. Yani uzağa gelir minus. Daha dərinə gelir. Sonra kali kanalları kapanır. Pompamız devam edir işləməyə. İyi hüceyrəmiz təzədən gəlib çıxır. Ara. 90'a. Aydındır. Şimdi burada koruyucu bir mexanizm qurmalıyıq. İşte birden buradan natri gəlməsə. Onda elə çıxır ki, bu hüceyrə, bu bizim pompamız sonsuz fırlana bilməz. Bu nə qədər fırlanmalıdır? Çöl aydın məsələdir, sonsuzdur. Nə qədər natri çölə tulluyursan, tulla. İçəri nə qədər natri, kali dürtəcək. Yəni, vaxt gəlib çatacaq, kali içəri girməyəcək. Aydındır bu pompanın problemi. Bunu necə həll edək? Bura balaca bir kanal qoyuruq. Hansı ki, sızıntı verir. O kanal həmiş açıqdır, heç vaxt bağlanmır. Ömür boyu açıqdır, o kanala heç nə təsir eləmir. O kanal kaliumun cüzi bir hissəsinin sızıntısını verir çölə. Onun hesabına nə baş verir? Yox, onun hesabına pompa dayanmır. Aydındır, o kanal olmazsa pompa dayanacaq. Çünki içəridə yer olmayacaq. Başa düşdünüz? Onun hesabına pompa dayanmır, daimi işləyir. Yani kalium aslında içeri girir, biraz da çıkır, girir, çıkır, girir, çıkır. Ama içerideki say, içerideki say stabil kalır. Değişmiyor. Ama girir, çıkır her gün, her saniye. Tamam, so, buna ne diyeceğim? Repolarizasyon. Bak, böyle oyanır. Kardiomiyotit hansı ki eniyecek. Yığılacak. O budur. Kontraktil. Ay bunu ne bozdun? Şimdi gene special kardiomiyotit. Eyradi kardiomiyotit. Belə bir kardiomiyotit var. Pompası çok zayıf işləyir. Lənk fırlanır. Fasiyyət elə. Lənk fırlandığına göre bura 60-65'dir. Yani o minusu yaradan kimiydi dedik. Pompaydı da. Burada lənk fırlanır deyə az minus yaradır. Bu da belə bir kardiomiyotitdir. Yaşayır 65'dən. Natri kanalları voltaj değil. Neydi? Hı? Voltaj değildi. Neydi bu? Fanni, ehli kef. Niye ehli kef? Obri natri kanallar konkret idi. Onlar sana deyirdiler ki 70'de açılacak.
Sonra açıq vəziyyətdə olacaq. Bana aktiv geliyor deyilir. Ondan sonra bağlanırıq və müəyyən müddət 9 adı cavab verməyəcək. Ona nə deyirik? Refraktor periyodu. Yəni, o natri kanalın 3 vəziyyəti var. Ready, yəni hazıram açılmağa. Sonra açılır, yəni içərdən natri keçir. Bir də bağlı, amma bağlı ready yox. Bağlı inaktiv. Başa düşürüz, bağlı vəziyyəti 2 dənədir. Birində siz ona natrini, birində siz onu aça biləcəksiniz, birində yox. Yəni, o natri kanalının işləmə tərzi dəqiqdir. Nə vaxt açılır, nə vaxt bağlanır, şərtləri zadı dəqiqdir. Bunun şərtləri dəqiq deyil, ona görə adım qoyulur fani. Bundan soruşanda ki, sən nə vaxt açılırsan, nə vaxt bağlanırsan, bu deyir, mən heç vaxt açılıb, orada konkretliyi yoxdur. Yəni, bunun içindən natrium çox keçəcək, içərdəki minus çox olsa, bunun içindən natri az keçəcək, içərdəki minus az olsa, yəni plusə keçir. Yəni, bu belə-belədir. Bu belə. Aydındır. Yəni, bağlı-qapalı periodları yoxdur. Keçiricilik gəh artır, gəh azalır. Aydındır mı? Bu da bunun xasiyyəsi. Yəni, hal-hazırda natri içəri keçir. Natri içəri keçəndə gəlib çıxırıq 40-a. Biraz pozitivləşir də içəri. 40-da kalsi kanalları açılır. İndi kalsi də girir natriumdan bir yerdə, onunla bir yerdə girir. Kalsiumda dəstək olduğuna görə qrafikimiz neyinir biraz? Biraz kəskinləşir. Sonra dirənirlər. İkisi də gəlib çatırıq plus 10-a. Nə açılmalıdır zirvədə? Plusda. Plusda həmişə açılır kali kanalları. Kali hüceyrədən qaçmağa başlayır. Biz düşürük aşağı. Aşağı düşəndə gəlib çatırıq nəyə? Plus 10-dan düşürük hara? Gəlib çatırıq 65-ə. 65-ə çatanda təzdən natri sorulur içəri. Aydındır, təzdən natri sorulur içəri. Təzədən kalsiya açılır. Depolarizasiya, repolarizasiya, depolarizasiya, repolarizasiya. Bəyəx nəyə alınmazdır? Bəyəx, ki, hüceyrədə niyə elə mümkün o deyil? Ki, re yeni D yaratsın. Niyə mümkün deyil? İnaktiv perioda görə. Yəni, repolarizasiyadan sonra siz oyatmaq istəsəniz hüceyrəni, deyəcək gözdə. Hazır deyiləm. Yəni, natri kanalının özəlliyidir. Ona deyirlər, refraktor period. Vecinə deyil. Nə qədər tokla vurursam bu. Bu elə deyil. Ona görə bunda vəziyyət bir olacaq. Sonsuz, ölənə kimi. Aydındır. Yəni, içində də aktiv miyazin yox. Yəni, nədir bunun özəlliyi? Yığıla bilir. İçində aktiv miyazin yoxdur. Əzələ yoxdur. Amma kardiomiyasiddir. Əzələ hüceyrəsidir, amma əzələ yoxdur. Ancaq nə edə bilir? Deyir re. Çox? Dəqiq. Nə deyir buna? Durub orada doğulandan ölənə kimi orqanizm bu hüceyrə ancaq DR eləyir. Ayrı heç eləyə bilmir. DR, DR, DR. Nə deyəcək buna? Base maker. Specialların biri budur. Bunun işi gücü oyanıb sönməkdir. Belə kobud desək. Ayrı heç nə bacarmır. Onun işi gücü nədir? Oyanarkən yığılmaq. Biraz fərqlidir. Təbii ki, onu kim oyadacaq? Testmaker. Aydındır. Bu bir məsələ var. Bunların sayı ürəkdə həddindən artıq çoxdur. Yəni, lazımdır da. Bunlar 5 litr qan itələməlidir. Bir dəqiqə.
Çətin işdir. Cevdəki nasos elə bacarır. Yəni, bunlardan çox olmalıdır. Elə çıxır ki, hərəsinin böyrünə bir dənə də pacemaker qoymaq lazımdır. Bu əmir versin, o da işləsin. Sərfəli mexanizm deyil, düzdür. Yaxşı mexanizm olur ki, bir dəfə əmir verirsən, 100 min nəfər işləyir. Tak ki, bizə kim lazımdır? Hansının ki, funksiyası nə olacaq? Götürmək. Hansı ki, yığıla bilməyəcək, doğa da bilməyəcək bunun kimi. Onun ki, ancaq götürmək olacaq. Bu olsun pacemaker. Bu da olsun pacemaker'ın qəpi. Pacemaker depolarizasiya eləyən vaxtı, nə vaxt ki, bunun içi plus 10 oldu. Bunun içindən natrillər qaçacaq çölə. Bu müsbətlikdən. Kalidən danışmırıq. Natri deyirəm. Hə? Kali nə vaxt qaçacaq çölə? Voltaj gated kali kanalı. Voltaj kalilər açılanda, düzdür? Onları boş verin. Yəni, o hadisə paralel baş verir. Baxmayın ona. Ayrı hadisə baxaq. Hüceyrənin deşiyi var dedi. Adı qəpdir. Natri qaçacaq bu qəpdən. Hı? Nəyə görə qaçır? Çətin bir şey yoxdur hələ. Hələ problem qabaqda olacaq. İndi özü rahat edir. Hə, natri nəyə görə qaçır? Çünki müsbətdir də. Yəni, bura depolarizasiya eləyən moment bir neçə natri qaçacaq çölə. Bu hüceyrədə yapışıb digər hüceyrə. Hansı ki, çox uzundur. Ötürmür əslində. Biz adlandırırıq onu, sən ötürürsən. O yazıq neynir? Yəni, baxış nöqtəsindən baxsaq, o neynir yalnız? O ancaq derə eləyir, vəsə. O heç bilmir ki, o ötürür. Sən deyirsən ona, sən ha, bax, ötürdün. Əslində, ötürmə hadisəsi baş vermir burada. Yəni, natrilər bura keçəndə, bunun içindəki 90-a nə olur? 70 olur. 70 olandan sonra bu özü gedəcək o yolu. İşimiz ancaq 70 eləməkdir. Ondan sonra çönüb çıxıb gedə bilərik. Aydındır. Çünki voltaj natrilər özləri açılacaqlar. Yəni, bizim işimiz gücümüz bunu 70 eləməkdir. Bu 70 olanda birdən-birə nə olacaq? Depolarizasiya və nəyə çatacaq? 40-a. Bu da uzunun qəpləridir. Uzunun qəpləridir. Bu 40-a çatanda natri sızacaq bunların içində. Bunların içində 70 olacaq hamısında. Özü necə? Hamısında birdən. Aydındır. Yəni, bunun içində 40 olan ərəfədə natrilər özünü burada pis hiss eləyəcək. Qaçacaqlar hüceyrələrin içinə. Hüceyrələr, kontraktillər olacaq 70. Bir sonra 10 hüceyrə birdən yığılacaq. Bir əmrə. Aydındır, nə başa verir? Yəni, əslində neynədir üçü də? 3 növ hüceyrə. Üçü də neynədir? Üçü də prosto depolarizasiya elədir. Aydındır. Bu yanı belə baxanda, bu ötürmür belə nəsə. Sən adlandırırsan ki, sən ötürdün pacemaker-dən ötürdün. Uzağa ötürmək istəyirsə, nə etməli? Uzuna uzun calamalısınız. Hə, siz favoritla calayın. Yəni, bir dənə uzun belə düzəl, bir hüceyrə belə olsun. Qəpdir, bu da o bir hüceyrədir. Aydındır, bunu da o tərəfə döndərim. Ətrafları da alt, üst, sağ, sol, hamısı nədir? Kontraktillər. Hələ bu 2D şəkildir. Bu 2D-dir. Anlayırsınız? Əslində necədir bu? 360-dır. Yəni, hamıya ötürüldü. Bəlkə şu pacemaker, ikinci tipimiz nə oldu? Adın qoyuruq, güyə, lif. Lif satı yoxdur. Aydın da, biz deyirik onlara, hə, siz liflərsiniz. Nə bilim, siz purkiniyəsiniz.
Yani yüreğin içinde sinir yoktur. Nervi yoktur, sinir hücreleri yoktur. Yüreğin içinde hamı yüreğidir. Aydındır. Kardiyomiyotitdirler. Nerede farkı? Bunların içinde aktif miyazin olmayacak. Ya da üçüncü növbe. Bu kontraktiller. Bu kontraktiller. Yığılma aldım. Yani kulakçı. Kontraktillerdi hamısı. Onları çeşmeyeceğim. Yani ah yer bilin ki kontraktillerdi. Hamısı yığılabilenler. Bu kesiydi de yüreğin. Kardiyomiyotitler hansılar ki pacemakerliği bacarır. Onlar burada toplaşır. O topluma ne deyirik? Sinatrial. Aydındır. Yaşırlar orada. Orada öz qəplərindən beyninlər. Kimə? Uzunlara. Aysa. Ötürürlər uzunlara. Uzunlar da gəlir bura. Mən də çəkə bilmirəm də onu. Bu kəsiydi axı. O divarla. Belə. Sonra bu divarla. Belə. Başa düşürüz. Yəni bu 3D-dir. Belə çəkirəm, kobud. Bax, bu uzunlarla ötürürlər bütün kontraktillərə. Aydındır? Kontraktillər yığılır, qulaqçıqlar yığılır. Sonra depolarizasiya keçir bu uzuna. Bu uzundan ayrılırıq. Bu uzunlara gedirik. Bu uzunlara gedirik. İstəsəsin, sağ, sol, nə bilim, nə, onu bilirsiniz. Burası problem ondadır ki, sinatrial, yəni pacemakerlər bir dəfə siqnal bıraxacaqlar. Yəni, özəl siqnal bıraxmırlar. Bu sənin üçün, bu sənin üçün. Elə şey yox. Bir dənə bıraxıram, 4 kameranın 4-ü üçün. Aydındır, bir də məndən siqnal istəməyin. Bir problem var ki, altdakı kameralar vurmamalıdır yuxarıdakı vuranda. Siqnal bir dənə gəlir. O siqnal bunlara vəs eləyir. Sonra buna lazım olan ərəfədə o işini bitirmiş olacaq. Yəni ki, biz eləməliyik ki, siqnal itməsin. Yoxa çıxmasın. Bloka düşməsin. Gücü azalmasın. Sürəti azalmasın. Amma gec gəlsin. Necə eləyək? O mənada yox. Yəni, strategiya mənasında. Yəni, mən Gəncədəyəm. Deyirəm, çıx gəl. Sən də gəlirsən 200-lə. Sürət azaltı söhbəti yoxdur. Prosta mən deyirəm, 3 günə gəl. Hə, so. Aydındır, nə eləməliyik? Siqnalı öldürməməlisiniz. Siqnalı öldürdünüz, məhv oldu. Onun sürətinə toxuna bilmərik, onun voltuna toxuna bilmərik. Prosta onu doluyuruq. Get onun yanına, gedir ora. Sonra deyirik, get bunun yanına, gedir ora. Yəni, necə doluyacaq onu? Qəplərimizin sayını az eləyirik. Qəpləri az eləyəndə depolarizasiya çıxış yolu axtarır. Məsəl üçün, burdan qəplə depolarizasiya oldu bu. Qəpləri belə eləsək, depolarizasiya o tərəfə gedəcək. Halbuki qulaqçıq buradadır, mədəcik buradadır. Depolarizasiya necə gəlməli idi? Belə, amma getdi o tərəfə. Oradan qəpli düzəldirsən belə, gəlir bura. Aşağı qəpli yoxdur, məcbur etsən geçsin bura. Sonra bura, məcbur etsən geçsin ora. Sonra bura, məcbur etsən geçsin bura, ora, bura, ora, bura. Heç nə azalmayacaq. Top buradan çıxandı, buradan girdiyi kimi olacaq. Burası geç çıxacaq. Deməli, hüceyrələr, üçüncü növ special hüceyrələr. Nədədir bunların speciallığı? Yəni, keçiriciliyi
Aşağıda. O da kim olacak? AV pacemaker'lar. Sen deme onlar da bacarırmış. Yani onları da öz başına koysanız, onlar da dere eləyə bilir üstəlik. Paralel keçirə bilirlər. Prosta bunların dere etmə qabiliyyəti bu civardadır. Bu birisilərin dere etmə qabiliyyəti dəqiqədə bu civardadır. Aydınlığı fərq nədir? Yani yuxarıdan siqnal gəlməsə müəyyən müddət pacemaker olacaq. AB'dəkilər. Deyir burada da AB. Oradan da gəlirik bura. İki kameranın arasında da, yəni üst kamera ilə alt kameraların arasında natri kanalı olmayan toxumamız var. Nə toxuma? Hə, fibroz, kollagen toxuma. Hansının içində deşik var? Yani bunu niye böyle eləmişim? Buradaki qəp ne? Buradaki qəpə tok geçmez. Yani tokun yeganə çıxış yolu çeliz AV olsun. AV'dən de girdi başlayır dolanmağa labirintin içinde. Nəticədə bura geç çıxır. Bura çıxanda tok. Qan artıq bunun içindədir. Yuxarıdakilər ucu contraction edir. Tamam. Miyokard parçasıdır bu. Miyokarddan bir dənə ətçə qopartmışıq. Bunun üzərindəki cərələr. Kardiomiyotiklər. Özüm belə çəkirəm ki, skematik daha rahat qəbul olur. Miyokarddan prosta ət kəsmişik, steak kimi də. Atırıq onu duzlu suya. İmitasiya edirik. Nəyi? Çöldə natriumun çoxluğunu. Aydındır. Hal-hazırda bu hüceyrələr nə vəziyyətdədirlər hamısı? Minus 90-dadırlar. Alimlər öyrənmək istəyib ki, görən bu nə cür işləyəcək? Yəni, burada depolarizasiya nə cür gedir? Ora, bura, nə bilim, nə tər gedir? Belə bir cihaz düzəldirlər, adı galvanometrdir. Galvanometr belə işləyir. İki maqneti var. İki maqneti var. Maqnetin biri işləyəndə bu dəmiri dartacaq özünü. Yəni, deyirik ki, bu qalxır. Bu işte salttaki dartacak aşağı. Mag bu üstelik pırıcındandır. Yani bunu dartın aşağı bu kaydacak yukarı. Bu ciddiyse yukarı kaydacak aşağı. Bura gelen tokları yani elektrotları aparıp salmalıyım. Siz təxmin elədiyiniz hələ bilmirsiniz. Təxmin edirsiniz. Təxmin elədiyiniz depolarizasiyanın başlanğıcı ilə sonuna. Məsələn, mən təxmin edirəm, bu belə gedir, depolarizasiya. Yəni, belə gedir nə demək? Belə gedir o demək ki, birinci bunlar depolarizasiya eləyir. Sonra qəplə onlar, sonra onlar, sonra onlar, sonra onlar. Deyirik ki, depolarizasiyanın dalğası oradır. Ya da deyirsiniz, depolarizasiyanın vektoru oradır. Qoyuruq elektrodun birini bura. Birində bura. Aparırıq elektrodları. Galvanometr cihazına. Deməli, bu cihaz nə cür işləyir? Tak, bu pozitiv elektroddur. Bu negativ elektroddur. İndi qaydanı yadda saxlayın. Bu qayda vacib qaydadır.
Çünkü bunu bilmeyen de o biri derslerin hiçbiri geçmir. Akırda EKG geçmir. Temel kayda neden? Bunlara X cerrayan deyəndə bu yuxarı qalxır. Fərq etməz ona pozitiv cerrayan deyir. Yoxsa buna negatif cerrayan deyir. Əsas odur ki, əks olanda yuxarıdakı maqnit işləyir. Aydındır, dartır onu yuxarı. Bunlara həmin o öz cerrayanları deysə, onda aşağıdakı maqnit işləyəcək. İstəyirsən o minusa minus vur, istəyirsən plusa plus vur. Yəni, bu cihazı elə düzəldirlər. İki maqniti var. Şöyə, aydındır bu. Şöyə, başlayaq. Depolarizasiya eləyək. Depolarizasiya eləyəndə nə baş verir? Birinci bunları oyadaq. Natri nə inir? Məhlulun, duzlu məhlulun natriumu nə inir? Girir içəri. İçəri girəndə içəri pozitiv olur. Bəs məhlul? Məhlul minusa gedir burada. Aydındır. Sonra nə baş verir? Bura natri girdisə, qəflən sızacaq bunlara. İndi bunlar depolarizasiya eləyəcək. Natriumun indi bu hissəsi girəcək ora. Məhlul burada negativ olacaq. Anlayırsınız nə deyirəm? Bu depolarizasiya ötürüldükcə, məhlulun negativliyi yavaş-yavaş dəyir ona. Əvvəl o görmürdü ki, bura negativdir. Nə vaxt görəcək? Axırıncı cərgə depolarizasiya eləyəndə onun sifətinə oradan negatif dalga deyəcək. Aydındır, nə deyirəm? İnəyəcək onda o. Keçdiyimiz şeyi unutmayın da. Yəni, so, aydındır. Çünki hər dəfə yenisi əlavə olunacaq. Ona görə köhnə qayıtmayın. Tak, deməli, depolarizasiyanın dalğası və ya vektoru pozitivədirsə, deməli, hara qalxır? Yuxarı. Bunları tam pozitiv eləyək. Məhlul necədir indi? Mənfi. İndi bunlara deyirik, davay repolarizasiya eləyək. Məsəl üçün, mən deyirəm bunlara, birinci siz repolarizasiya eləyək. Sonra bunlar. Başlayaq. Bunlar repolarizasiya eləyəndə pozitiv kalilərini tökürlər məhlul. Məhlul burada inir, burada. Burada müsbətləşir. Sonra bunlar tulluyur kalilərin. Müsbət məhlul yavaş-yavaş dəyir bu mənfiyə. Neyinir onda o? Yuxarı. Həmişə. Aydındır. X cərəyən dəyənə yuxarı. Repolarizasiyanın dalğası nə? Pozitivdəndirsə bir tərəfdən işləyək də. Deməyək mənfiyədirsə. Yəni, pozitivdəndirsə, onda hara qalxır? Yuxarı. Qalan iki variantı deməyə ehtiyac var? Hə, bunların əksidir. Məsəl üçün, depolarizasiya pozitivdəndirsə, düşəcək. Repolarizasiya pozitivədirsə, düşəcək. İki variantı bəs. Sövə, aydındır. İndi yeniliyə eləyirik. Çünki bu qələmin yuxarı aşağı getməyi, aşağı pürujun qayıtlarıdır, da onu. Sərf eləmir, çünki o depolarizasiya bir neçə millisaniyədə baş verir. Yəni, bu belə eləyəndə sən heç nə görürsən. Sənin gözünü görə bilməz onu. Bilcəyin qanadı kimi. Aydındır, sərf eləmir. Onun yürü qabağına kağızı qoydular ki, bu belə eləyəndə neynəsən? Xət əmələ gəlsin. Xət əmələ gələndə başa düşsən ki, tərpəndir. Gözünə görmək olmaz. Aydındır. Burası xət belə oldu. İndi bu xətə baxanda başa düşmürük. Bu qalxıb düşüb, yoxsa düşüb qalxıb. Anlayırsınız, onu anlamıram mən. Bu belə elədir, yoxsa belə elədir. Gəlib görürəm xətdə. Ona görə qərar aldılar ki, kağızı neyəsin? Kağızı iğnənin qabağından daimi hərəkətdə olsun kağız. Geçsin, qrup eləsin, təzim qayıtsın. Geçsin, qrup eləsin. Amma həmişə hərəkətdə olsun. Kağız hərəkətdə olan ərəfədə bu qalxıb edirsə, o moment kağız hərəkət edir. Onda nə alınır? Bax, qələm dəyir kağıza, kağız hərəkət edir, düz xət gedir. Birdən qələm qalxır və düşür, kağız o moment hərəkət edir.
Onda beleş acı var. Şu aydın da bu. Belki kam ya aydın da ne böyle oldu? Qələmi yuxarı eləyəcəm, amma kağızı belə çəkəcəm. Qələmi belə yuxarı eləyəcəm. Görürsən, düz xətt əmələ gəldi. Bax, düz xətt əmələ gəldi, amma burada belə ki, eyni şey, aşağı çəkirəm. Yəni, siz kağızı aparanda, bu da aşağı gedəndə, şəkil aşağı alınmır. Çəp alınmır. Əgər bu yuxarı aşağı gedibsə qələm, kağız da elə bir istiqamətdə gedibsə. Yəni, qalxış nöqtəsi burada olur qələmin. Qələm qaydanda kağız ucarı yerdədir. Çatdı? Ona görə belə şəkil alınır. Sonra aydındır bu məsələ. Dəqiq. Aydın deyilsə, bir azdan pis olacaq. Hə? Sonra. Deməli, dəyişirik bilgimizi. Depolarizasiyanın dalğası pozitiv elektrod adısa, dalğamız pozitivdir. Repolarizasiyanın istiqaməti pozitivdəndirsə, dalğamız pozitivdir. O birisi variantlarda dalğamız necə olacaq? Negativ. Aydındır, necə işləyir bizim primitiv qalvanomiya? Bu dalğanın hündürlüyü, yəni qələmin hara qalxacağı nədən asılıdır? Yox, tezliyin demirəm. Demirəm, belə ilədi, yoxsa belə qalxacaq. Deyirəm, yəni, hara kimi qalxacaq? Yəni, belə dalğa və belə dalğa nə ilə fərqlənirlər? Nə qədər böyük olarsa, o qədər çox. Hə, ətçənin miqdarı ilə. Aydındır, böyük ətçə olanda dalğanız böyükdür. Yəni, depolarizasiya eləyən kütlə böyükdürsə, dalğanız hündür olur. Kütləniz balacaqsa, dalğa balaca olur. Aydındır. Öbürü variant. Şpagat açanda nə deməkdir? Və dar olanda nə deməkdir? İndi tez get sözünü deyə bilərsiniz. Az, çox, ayrı sözdür. Depolarizasiya edənlərin sayı çoxdur. Depolarizasiya edənlərin sayı azdır. Depolarizasiya edənlər nə? Sürətlidir, yoxsa ləngdir? Ləngdə olanda şpagat açır. Aydındır. Sürətli olanda təxmini qalxışla eniş nöqtələri bir nöqtəyə düşür təxmini. Bu da aydındır. Bir az da ləngidəcək nə olacaq? Lap ləngidək. Aysol, yox. Lap ləngidəndə, yəni sürəti, depolarizasiyanın sürətini lap aşağı salsaq, onda bu yumurlaşacaq. Yəni, yumru dalğa EKG-də nə demək? Sürətli zəif. İti dalğa nə demək? Çox sürətli. D-də amma. Balaca şariqlə yekə şariqin fərqi nə olacaq? Kütlədə. Aydındır. Sən, bu da belə getdi. İndi nə edirik? İndi o ətçənin əvəzinə nə edirik? Bütöv ürəyə götürürük. Ürəyin hamısını. Yəni, bir parçasını yox. Ürəyin hamısını götürürük. Bu da bizim stəkan. Stəkanın forması vacibdir eksperimentdə. Yox, ona görə ürəyimiz istədiyi formanı götürürük. Məsəl üçün, o belə stəkan istəyirik. Aydındır. Yəni, qab bu formada olsa, içində də duzlusu olsa, dəyişəcək nəsə? Heç. Bax, qab bu formadadır. Doğrudan da elədir. Ürək nədədir? Bu qabın içindədir. Bu qabda nədir? Natriyyədir. Hər bütün bədənimiz natriyyədir.
ürək üçün. Vəziyyət dünya belədir. Aydındır. Təxmin elədiyimiz başlanğıcdan sonu çardadır ürəkdə. Təxmini hardan başlayır hər şey? Buralardan. Təxmini hara gedir? Son ünvanımız buralardır. Ona görə elektrodları hara qoyuruq? Bura sancmalıyıq, bir də bura. İynələri. Sanca bilirik? Yox, ona görə nə edirik? Bura, elə bil ki, buradır da. Bura da elə bil ki, buradır. Bura elə bil ki, buradır. Bura çatdığı hara qoyuruq? Bura qoyursunuz negativi. Bağlayırsınız bilərziyə. Bura baxanı hara bağlayırıq? Elə bil ki, buradır da. Aparırıq bunu. Bizim galvanometrə. Hansın ki, iş prinsipini uca bilirsiniz. Galvanometrin qabağı ilə kağız fırladırıb. Kağız hərəkət edir. Hələlik nədir? Heç nə yoxdur. Ona görə nədir burada? Düz xət. Bunlara deyirik, so, başla. Depolizasiya istiqaməti haradır? Bax, buradan başlayır, belə gedir, belə gedir, belə gedir. Nə isə, haradır? Müsbətədir. Hara fırlanırsan fırlan, yəni, depolizasiya istiqaməti müsbətədir. Hara qalxmalıdır? Yuxarı, yata çağlayırıq. Bu bir. Qulaqçıqlar balaca ətçədir. Az qalxacaq. Bu iki, qulaqçıqlarda uzunlar azdır. Sürəti az olacaq. Bu da üç. Yuxarı, balaca, yumru. So, nəyə bildirir? Qulaqçıqların depolarizasiyası. Hə, qulaqçıqların depolarizasiyası. Niyə bu gündədir bildirir? So, sonra tokara girir. Tok AV-ya girəndə başlayır o istiqamətdə veyillənməyə. Yadınızda labirintə düşür. Bu moment bunlar nəsə başa düşür, topara gəlir. Yox, yenir qələm. Qələm düz qalıb, heç nə başa düşmür. Tok yoxdur. Ona görə alırsınız bu segmenti. Yəni bu segment nəyə bildirir? AV-nin nəyini? AV-nin keçiriciliyini. Məsələn, o xət qısa olsa... Deməli, siqnal AB-dən getmədi. Aydındır. 100%. Labirintə girməmisən. Sən tez gəldin çıx. Əgər o uzundursa, onda AB xəstədir. Sən aydındır. Yəni, o xəttin uzunluğu əhəmiyyət kəsb edir. Tak, sonra çıxırıq. Bu çəpərdir. Pis dəstəsi belə gedir. Bölünür ki, yerə. Problem ondadır ki, ilk qəp junction kontraktillər ilə bu uzunlar arasında ilk qəp buradadır. Bunda deyil, ondadır. Bu yanı hara getdi? Sağ. Getdi mədəcinin sağ tərəfinə. O dünya vecini deyil. Yəni, çəpər kimin hesabını oyanacaq? Solun. Özü də hardan? Aşağıdan. Anlayırsınız bu anomaliyanı. Yəni, bu ürəkdə bir səhvdir. Siqnal bu boyda girir dərinliyə. Birdən oy. Aydındır. Yəni, depolarizasiya çəpərdə necə gedəcək? Yəni, bir sözlə, opşi çəksək, depolarizasiya hara gedir? Müsbətdən. Depolarizasiya müsbətdən qaçırsa, çəkməyir. Depolarizasiya müsbətdən qaçırsa, aşağı gedəcək, yadda saxlayın. Bir, necə gedəcək depolarizasiya? Sürətli gedəcək. Deməli, necə olacaq dalga? İti, bu iki.
Ətçə nə boydadır? Açıqlamacı. Çəpər bu boydadır. Ona görə balaca. Balaca, iti, aşağı. Aşağı olduğunu bildiniz, hani? Deməli, bu nəyi bildirir ki o? Aha. Sonra cəmaat oyanır. Siqnal gəlir bura, belə və belə. Yəni, bir sözlə, hara? Pozitivə. Ürəyin orası nə boydadır? Əsas hissəsidir. Bax, şu dalga yeki olacaq. Mədəcikdə uzunların sayı burdandır. Bur sürətli olacaq. 2. Bura gəlirsən. Ona görə yuxarı, yekə və iti. Bu da nəyi bildirir? Apex hissəsi. Yəni, əsas hissəsi. Sonra depolarizasiya bura gedir. Yəni, hara depolarizasiya eləyir? Mədəciyin bazisi. Sən bir şeyi ki, qovmaq istəyirsən, birinci hara yığılmalıdır. Birinci bura yığılsa, sən qova bilməyəcəksən axı. Gərək altdan qovasan, aydındır. Ona görə birinci bura yığılır, sonra estafeta yuxarı keçir. İndi yuxarını yığmaq lazımdır ki, aşağıdakı boşala bilsin. Yoxsa aşağıdakı yığılsa, sonra da boşalsa, qan qalxıb düşəcək belə. Yəni, depolarizasiya burdan sonra harada olmalıdır? Bazisdə. Yəni, depolarizasiya purkinyelərlə qalxır yuxarı, yəni pozitivdən qaçır depolarizasiya, deməli dalga hara olur? Aşağı, bazis balacadır. Bu yenə də mədəcik olduğuna görə sürətlidir. Ona görə bir dənə də balaca dalga. İti dalga, amma geriyə. Ürək tam depolarizasiya olundu, fəsio, töv ürək müsbətdir. Deyinir qələm? Heç, durub belə. Hamı müsbət oldu, dalga gəldi, dəydi, hər şey bitdi də. Ona görə qələm tərpənmir, bir dənə də düz xəyət. Aydındır. Nə başlamalı? İndi re başlamalı. Əgər cərgədə sən kimisə birinci oyatmısan, re-ni kim birinci eləməlidir? Birinci. Əslində birinci oyanan. Birinci oyanan eləməlidir, re-ni. Birinci sən oyatmışsan, sonra sən onu. Re-ni birinci sən eləməlisən, istirahətə birinci sən keçirsin. Məntiqlə belədir. Bu ürəkdə elə deyil. Re eləmək üçün kim işləməlidir? Pompa. İçəri girən natriyləri çıxartmalıdır. Çölə çıxan kaliləri neynəməlidir? İçəri salmalıdır. Yəni, re üçün pompa çox möhkəm fırlamalıdır. Pompa fırlaması üçün oksigen lazımdır. Damar da əzəliyə belə girir. Görürsünüz necə? Hər bir damar getdikcə daralır da. Bu ürəyin çölüdür, bu içidir, qan buradadır. Buna nə deyəcək? Bu hissi. Endokard. Bura olacaq. Epikard. Bura olacaq. Subendokardial zona. Normalda o zona acından ölür. Aydın da. Nəyə görə? Çünki mədəciyi depolarizasiya eləyəndən sonra hansı hadisəyə keçir? Yox, ondan qabaq. Yox. D, sonra nə? Sonra yığılır. Aydındır. R, sonra. D-nin mənası nədir onda? Yığılmaq lazımdır. Deməli, bu D olur. Elədik D. İndi nəyəcək bu? Yəni, EKG düz xətt çəkəndə bu nəyinir? Bu yığılma mərhələsindədir. EKG görmür prostonu, çünki EKG ancaq nəyə görür? Toku. Yığılma tok deyil. Aydındır, nə deyirəm? Yəni, D oldu, biz izləyirik oranı, amma bu moment bu belə eləyir. Bu belə eləyən ərəfədə damarını sıxır özü və içərdəki zona daha da acından ölür. Aydındır. Yəni, içərdəki zonanın pompaları dayanır. Yəni, içərdəkilər R edə bilməyəcək. Aydındır. Donub qalacaq. R-ni kim yaxşı eləyəcək? Çöldəkilər. Axırıncı kim oyanıb? Çöldəkilər. Birinci kim R eləyəcək? Aydındır. Ən son oyanan ən tez R eləyəcək. Səbəb budur. Deməli, birinci R bu eləyir, ikinci R bu eləyir, üçüncü R bu eləyir, dördüncü R bu eləyir. Yəni, bunlar istirahət eləyəndən sonra qan bərpa olacaq.
onda bu R eləyə biləcək. Yəni R-nin istiqaməti necədir? Mədəcin çölündən içinə. Çatı. R pozitivdəndirsə dalga hara olur? Yuxarı. Bu bir. Mədəcik bu boydadır. Dalga yekə olacaq. İki, kali kanalları və pompa həmişə natri kanallarından rəngişdir. Yəni, hər bir canlıda D daha sürətlidir, nəinki R. O, fiziyoloji. Ona görə dalga necə gedəcək? Repolarizasiya. Rəng gedir. Repolarizasiya yekədir, çünki mədəcikdir. Repolarizasiya niyə pozitiv dalğadır? Çünki qan təchizatı söhbətinə görə axırıncı D eləyən birinci R eləyir. Başdı. Pozitiv dalğa, yekə dalğa, i keçiriciliyi zəif olduğuna görə kali kanalları və pompa zəif işləyirlər, nəinki natri kanalı. Olur yenə yumru. Bu nə olur? D. Mexaniki olaraq mədəcik yığılmağa başlayır bu nöqtədə. Görün, depolarizasiya nə vaxt başlayıb mədəcikdə. Yığılma nə qədər gecikir. Niyə? Ona görə ki, depolarizasiyadan yığılmağa babat yol var. Yəni, depolarizasiya gətirib çıxardır kalsi kanalının açılmağına. Kalsi gəlir, troponin oturur, troponin fırlanır, tropomiozini fırladır, tropomiozin açılır. Aksin yapışır miyazinə, ATF partlayır, miyazin başa əyilir. Yəni ki, depolarizasiyadan mexaniki hadisəyə kimi bu qədər vaxt var. Bunu qəsdən çəkirik. Millimetrəli kağızda. Kağızımızla indi sürətlərdən birini seçəkdən. Saniyədə 25 millimetr yol gedir. Yəni, kağızımız belə sürətlə hərəkət edir. Əgər o 1 saniyə 25 mm yol gedirsə, 1 mm-in nə vaxta keçir? 0,04 saniyə. Yəni, bu kvadratın dəyəri buradan bura 0,04 saniyə. Baxırsınız, bunun içində neçə kvadrat var? Bu o deməkdir ki, qulaqcığın depolarizasiyası aydındır. Neçə saniyə bitdi? 2,5 kvadrat yerləşir ona. Neçə saniyə bitdi? 0,1-dir. ABD nə qədər olacaq? 2,5 kvadrat. 0,1. Buradan başlamış bu nöqtədən, bu nöqtəyə kimi, yəni mədəciklərin depolarizasiyası bitöv. 2,5 kvadrat. Nə qədər? 0,1. Aydındır. İndi gələcək dərslərimizə keçəcəyik, bunlar necə dəyişir? Məsəl üçün, adam olacaq, gələcək. Deyə belə. Nəsə uzun çəkdir. Aydın mı? Qulaqcığın depolarizasiyası niyə uzun çəksin? İdeya gəlir başımıza ki, depolarizasiya niyə uzun çəkdir? Ona görə ki, qulaqcıq böyüyüb. Aydın mı? Hər şey sadədir. Əsas o məzğini anlamaqdır. Bu günə məncə bəs. Hansı qırıq-qırıq? Subendokardial. Endokardın altı.